bizim o şəhid olanlar haqqında. Biz bu Latın torpağının ayaq basandan bəri bu yiğitlərlə həmişə qələbə ilə bizim döyüşlərimiz nəticələnirdi. Elə bir itkimiz olmamışdı. Düzdür, düşməni məğlub eləmişdik, qovmuşduq da, əsir də almışıq. Məhv eləmişdi. Bəli, dəfələrlə onların ümumiyyətlə döyüşsüz kənd alınmayıb. Döyüşsüz kənd alınmayıb. Onların hətta biz texnikalarını da almışıq. Onlarla hər bir texnikalarla qarşılaşmışıq, onlar bizə tab gətirə bilmirlər. Amma son döyüşlərimiz Xoçaz kəndinin alınmasında ikimiz oldu. Orada bizim necə deyirlər, 7 dənə o əvəz edilməz, unudulmaz yiğitlərimiz şəhid oldular, qəhrəmancasına. Onların ailələrinə çatdırın və mən 713 nömrəli hərbi hissənin 2-ci rotasının bütün üzvləri adından, o cümlədən 1-ci rotanın döyüşçü əsgərləri adından onların ailələrinə dərin hüzünlə başsağlığı verirəm və onların qarşısında, ruhu qarşısında biz hamımız and içmişik ki, onların qanı yerdə qalmayıbdır və qalmayacaq da. Və biz son damla qanımıza qədər, Laçın torpağının azad edilməsinə qədər əlimizdən gələni eləyəcəyik. Qoy onlar rahat yatsın. Allah onlara rəhmət eləsin. Allah